Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində, Xırdalan tam mərkəzində. Mənzilin dəhlizindən çəkilişə başladıq. Belə bir geniş dəhlizi mövcuddur. Müasir təmirli bir mənzildir. Yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Bura mənzilimizin bir yataq otağıdır. Prospekt yolunun tam kənarındadır. Xırdalan tam mərkəzində yerləşir. Grand Marketin həyətindəki binada 16 mərtəbəli yaşayışlı binanın 9-cu mərtəbəsində yerləşir. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Kubçaldı. Dövlət ipotekasına yararlıdır. İki sanitar qovşağımız mövcuddur. Bir sanitar qovşağımız, hamam otağımız buradır. İkinci ayaq yolumuz bu hissədədir. Tam təchizatlıdır. Gir yaşa bir mənzildir. Bura mənzilimizin qonaq otağıdır. Geniş belə qonaq otağı mövcuddur. Döşəməmiz parketdir. Binanın iki sürətli yeraltı maşın dayanacağı hər bir şəraiti var. Və qonaq otağından da mətbəxə keçid var. Mətbəx mebeli qurulu şəkildədir. Mənzil yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Mənzildə istilik sistemi kombidir, kombi aparatı eyvanda yerləşir. Binanın qabağı belə açıqlıqdır. Prospekt yol 50 metrlik məsafədədir. Kombi aparatı eyvanda yerləşir. Ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın, videonu bəyən, rəylərinizi yazın. Satışda mənzil mümkün olsa bizlərə müraciət edin. Satışına qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişdə də görüşənə qədər.